Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Mən bugün sizə Excel-də xanaların absolut qeyd olunmasından danışmaq istəyirəm. İlk öncə isə mən sizə Excel-də toplamanın necə yerinə yetirildiyini göstərəcəm. Gördüyünüz kimi ekranda belə bir cədvəl qurmuşam, yəni çox sadə bir cədvəldir. Cəmləməni etməkdən ötürü ilk növbədə cəmin hansı xanada əks olunmağını istəyirəmsə, həmin xananı qeyd edirəm. Daha sonra bərabər işarəsini yazıram. Və onu da bildirmək istəyirəm ki, Excel-də bütün əməliyyatlar, funksiyalar bərabər işarəsi ilə yazılır. Daha sonra birinci toplananı qeyd edirəm, üstəgəl işarəsi və ikinci toplanan. Enter düyməsini sıxırıq. Sonrakı xanalarda da cəmləmə əməliyyatını yerinə yetirməkdən ötürü birinci cəmin qeyd olunduğu xananın aşağı sağ küncünə gəlirəm. Xaç işarəsi bu cür, yəni bu cür yox, bu cür yox, bu cür. Kursor bu cür, xaç işarəsi bu cür olanda mışqanın sol düyməsi ilə sıxıb saxlayıb aşağıya kimi çəkirəm. Və budur, Excel bizim üçün cəmləmə funksiyasını yerinə yetirdik. Biz hər hansı bir xananın üzərində, yəni funksiya verilmiş xananın üzərində F2 düyməsini sıxdıqda və ya həmin xananın üstündə 2 dəfə klik etdikdə funksiya hansı xanalardan istifadə edib. Məsəl üçün, burada görünür mavi rəngdə çərçivə içərisində birinci toplanandır. Bu D5 xanasıdır. İkincisi də Y5 xanasıdır. Qırmızı çərçivəsi ilə qeyd olunur. Yəni bunu görə bilirik. Funksiya hansı xanalardan istifadə edir. Eyni zamanda aşağıya doğru yoxlama etdikdə görürük ki, toplananlar da bir-bir aşağı düşür. Və keçək növbəti toplama əməliyyatına ki, mən burada sizə xanaların absolut olaraq qeyd olunmasını izah etmək istəyirəm. Burada da həmçinin toplama əməliyyatını yerinə yetirmək lazımdır. Birinci toplanan var və ikinci toplanan var. Birinci toplanan cəmlərdə dəyişməz olaraq qalacaq. Yəni, bizim məqsədimiz də burada həmin toplananı dəyişməz olaraq qeyd etməkdir. Yenə həmin toplama əməliyyatını yerinə yetirək. Xananı qeyd edirik. İlk öncə bərabər işarəsi. Birinci xananı qeyd edirik. Bu Y5 xanasıdır. Üstə gəlsin 74. Enter. Və həmin funksiyanı çəkirik aşağıya kimi. Gördüyümüz kimi burada funksiya bizim üçün düz hesablamıyor. Yəni bizə məsəl üçün burada 5-in üstünə 11-i gəlməyib. Burada deməli nəsə səhv var. Bunu yoxlamaqdan ötürü yenə F2 düyməsini və ya 2 dəfə klik etməklə baxırıq funksiyanın hansı xanalardan istifadə etməsinə. Gördüyümüz kimi birinci cəmləmədə düzdür. 11 və 74-ü cəmləyir. İkincidə isə 11 əvəzinə ondan aşağıdakı xananı götürür. Həmin xana ilə 5-i cəmləyib. Uyğun olaraq aşağıdakılar da biz əməliyyatda hansı səhvin olduğunu görmüş oluruq. Yəni, heç bir cəmləmədə 11-i götürməyək. Bunun üçün biz nə etməliyik? Bərabər işarəsini yazırıq. Sonra 11-in qeyd olunduğu xananı qeyd edirik. Y5 xana. Həmin xananın absolut olaraq qeyd etmək lazımdır. Yəni, dəyişməz olaraq. Növbəti, funksiyanı biz aşağı tutub çəkəndə həmin 11 toplananı sabit olaraq qalsın, dəyişməz olaraq qalsın. Bunun üçün F4 düyməsini sıxırıq. Daha sonra plus və 74. 74-də isə F4-ü sıxmağa ehtiyac yoxdur, çünki biz aşağı funksiyalarda onun dəyişməsini istəyirik. Yəni, toplanan dəyişsin, xanalar üzrə aşağıya doğru dəyişsin. Enter düyməsini sıxırıq və funksiyanı aşağıya çəkirik. Və budur, görürük, Excel bizə həmin toplamanı etdi. F2 düyməsi ilə yoxlama aparsaq, görürük ki, həqiqətən də 11 dəyişməz olaraq qalır, yəni absolut olaraq qeyd olunur. Bunu həmçinin Y5 xanasının əvvəlində dollar işarəsi ilə də görmək olar. Digər xanalarda yoxlasaq, həqiqətən də görürük ki, 11 dəyişməz olaraq absolut olaraq qeyd olunur.